Son günlərdə Belarusiya dünyanın diqqət mərkəzindədir. Ölkədə xalq yarım milyona yaxın insanın iştirakı ilə böyük etirazlar keçirir. Bununla da xalq 26 illik vəzifədən qopmayan qəddar diktator Aleksandr Lukaşenkonu yola salmaq üzrədir. Get şuarı altında etirazlara qatılan insanlar paytaxt Minskin mərkəzində və ölkənin digər coğrafiyalarında toplanaraq Lukaşenkonu 26 ildir enmədiyi vəzifəsindən devirmək üçün geniş nümayişlər keçirir. Ölkədəki illərdir davam edən sərt diktatura dönəmində 500 minə yaxın insanın etirazlara qatılması Lukaşenkonu sonunun yaxınlaşmasına doğru prosesləri sürətləndirir. Xalq tələblərini səsləndirərək yetkililərə bunları yerinə yetirməsi üçün bəlli bir vaxt verib. Etirazçı vətəndaşların, bütün siyasi dustaqların, dinc etirazlar zamanı həbs edilənlərin dərhal sərbəst buraxılması, Prezident Lukaşenkonun istifası. Həmçinin, etirazlar vaxtı öldürülənlər haqqında gerçək bilgi istəyən xalq, həbslər zamanı cinayətdə əli olan hakimlərin və şər atanların dürüst bir şəkildə cəzalandırılmasını da tələb edir. Artıq meydanlarda rəsmi olaraq xalqın mənfəətlərini təmsil edəcək tətil komitələrinin qurulması üçün çağırışlar edilib. Yeni qurulan tətil komitələrinə hüquqi tələblərini yerinə yetirmədiyi təqdirdə bələdiyyə başçısını tanımamaq hüququ verib. Etirazçılar əhalinin bütün kəsimlərinə birləşərək bir-birlərini dəstəkləməyə səslənişlər ediblər. Nümayişlərə çoxsaylı işçi vətəndaşlar da qatılıblar. Ölkənin demokratikləşməsini əsas alan xalq öz tələblərinin davamlı və sonuna dək arxasında olacağını bəyan edib. Oturaq aksiyaların başlanacağı da elan edilənlər sırasındadır. Ölkəsindəki son seçkiləri də saxtalaşdıraraq xalqın səsini heçə sayan diktator Lukaşenkoya millətin cavabı meydanlarda verilir. Belarusiya ölkə tarixində heç vaxt unudulmayacaq günlərini yaşamaqdadır. Dəyərli seyircilər, xəbərlərə dəstək üçün videomuzu lütfən bəyənin ki, digər insanlar da yüz minlər olub meydanlara axan Belarus xalqının etiraz dirənişini və güclü iradəsindən xəbərdar olsun. Нам не хватили! Нам не хватили! Нам не хватили!